bəzi şok açıqlamaları eləyəcəyik. Yəni bu videoda məqsəd səhv bilinən doğruları, doğru bilinən səhvləri sizin nəzərinizə çatdırmaq və ixtisas seçimində bu məsələlərə diqqət edərək müvəffəqiyyətli olmağınızdır. Eşitmək istədikləriniz yox, həqiqətləri deyəcəyik. Kimin ürəyi zəifdirsə, videonu burada saxlasın, videonu bəyənməyi də unutmasın. Biz davam edirik. Demək ki, deyirlər ki, 2022-ci ilin keçid balları necə olacaq? Haradadır? Haradadır? Bala bax, statistikaya baxmaq istəyirəm. Yadda saxlayaq ki, 2022-ci ilin keçid balları gələn il bilinəcək. Biz sadəcə bu il ixtisas seçim edəndə əvvəlki ilin, yəni 2021-ci ilin keçid ballarına baxıb bir istiqamət götürürük. İkinci məsələ, keçid balları heç vaxt dəyişə bilməz mi? Bəli, dəyişə bilər, arta və yaxud da ki, azala bilər. Üçüncü məsələ, 600 balı keçənlərin sayı azalıb. Bu, ümumiyyətlə necə təsir edəcək? Burada düzgün cavab bundan ibarətdir ki, keçid ballarının yüksək olan ixtisaslarda, 600 plus olanların ballarının düşməsi gözlənilir. Bəs üçüncü qruplarla bağlı danışaq. Digər deyək, bal toplayanlar da 200-400 arasındakılar necə olacaq? Təbii ki, onlara da müəyyən qədər təsir edəcək. Amma daha bütün ixtisasların balları tamamilə 100-200 bal tökülüb gedəcək demək deyil. Ona görə ehtiyatlı olun. Daha sonra 4-cü qruplarla bağlı Tibb Universitetində ixtisas yerlərinin sayı azaldıldı. Təbii ki, bu mənfi bir hadisədir. Ona görə 4-cü qrupda həm də bal toplayanların sayının çox olması gözlənilir. Çünki blok nəticələri yüksək idi. Təbii ki, bal statistikası çıxandan sonra bu daha dəqiq bilinəcək. İndi gəlin bu cümləni toplayaq. Deyirik ki, demək ki, plan yeri Tibb Universitetində azaldılıbsa və bal toplayanların da sayı çox olsa, o zaman tibb ixtisasının balının qalxma ehtimalı var. Yəni, daha bunu dəqiq bilmək üçün təbii ki, bal statistikasına baxmaq lazımdır. Bir başqa məsələ, subbakalavrlar. Subbakalavrlar abituriyentlərlə eyni vaxtda ixtisas seçimi edirlər. Abituriyentlərin doldurmadığı ixtisas boş yerləri subbakalavrlar doldururlar. Onlar demək ki, 150 ballıq ixtisaslarda 150 ballıqla, 150 balla, 200 ballıq ixtisaslarda isə 200 balla iştirak edirlər. Bir-birilərinə özlərinin diplom balı ilə yarışırlar. Yaxşı, gəldik 150 ball ixtisasına. Ən çox yaranan problemlərdən birisi budur ki, 150 ballıq ixtisasa niyə mən 180 nəcəsə ballından düşmüyüm ki? Yadda saxlayaq ki, 150 ballıq ixtisasın adı elədi qoymuşuq. Adı elə deyil, əslində nədir o? Yəni ki, ümumi balı 150-ni keçən, blok balı, yəni ikinci imtihan balı 100-ü keçməyən, 100 və 50 arasında olan şəxslərin ixtisas seçimində seçə biləcək ixtisaslardır. Yəni siz elə seçirsiniz, qəbul olursunuz demək deyil. Xüsusən 3-cü qrupda bu 150 bal adlandırdığımız ixtisaslara qəbul balı hər il yüksək olur. Yəni bunun səbəbi nədir? Çünki 300-400 ballıq, hətta 450 ballıq uşaqlar gedirlər, sosial iş ixtisasını, o 150 ballıq adlandırdığı ixtisasını seçirlər, onun balı qalxmış olur. Bir məsələ də bu. Daha sonra gəldik TC məsələsinə, yəni tarix, Azərbaycan dili, coğrafiyada imtihan verənlər. Onların qəbul olma ehtimalları çoxdur, çünki əlavə yerlər açılıb, həmin ki, imtihanda az işləkləyən olduğu üçün düşmə şansları çoxdur. Amma orada mənfi cəhət odur ki, balı az olanların sayı çoxdur, onlar hər biri qəbul olmaq seçəcəklər. Ona görə diqqətli seçim önəmlidir. Beynəlxalq münasibətlər ixtisasına bağlı bir şərt qoyublar ki, yəni hansı Adam Universitetindən başqa digər universitetlərdə həmin ixtisası seçmək istəyən şəxslərin buraxılış imtihanındakı ingilisli balı 40 baldan çox olmalıdır. Yəni 40 baldan çox deyilsə, digər universitetlərdəki beynəlxalq münasibətlər ixtisasını seçə bilmirsiniz. Bu bir məhdudiyyətdir. Daha sonra belə bir sual daha çox soruşulur ki, misal üçün, ikinci qrupda və ya da ki, birinci qrupda, yəni mən hər hansı balından falan yerə qəbul ola bilərəmmi? Görəsən, mənim balım çatacaqmı? Yəni, bu sualın daha yaxşı cavabı odur ki, yəni sən arzuladığın, çox istədiyin ixtisasları yaz da, yəni oraları yazırsan, təbii ki, aşağı yerlərə, növbəti yerlərə isə balına uyğun və ya da həmin ixtisası başqa universitetdə əgər nisbətən aşağı yerlərdə yazaraq düşmə şansını artırır. Yəni, heç kəs bu dəqiqə neçəsə balından filan yerə net düşürsən deyə bilmir. Hansı ballar üçün əgər sənin balın, yəni belə deyək, yüksək bal siyahısında deyilsə. Yəni, bir başqa yanlış bilinən məsələ nədir?
Elə bilirlər ki, ixtisas seçimi 16-28 arasındadır. İlk günlərdə eləyənlər qəbul olurlar, qalanlar qalırlar çöldə. Yəni bu nə demişdik? Avtobusa yer yazdırmaq deyil, yəni kim tez yazdırsa getsin, hansısa çatsın. Yəni təbii ki, ixtisas seçiminizi, yəni tez eləyin və ya da gecələyin fərqi yoxdur, amma düzgün eləmək çox önəmlidir. Yaxşı, bəs bu sual soruşdu. İxtisas seçimini düzgün etmək nə deməkdir? Yəni ixtisas seçimini düzgün etmək təbii ki, kodları yazmaq çox rahat hissəsidir. Ona qədər hansı ixtisası seçəcəyinizi, hansı universitetdə oxumaq istədiyinizi, əgər bu ixtisasa balınız çatmasa, digərləri hansılar olmasına düzgün qərar verməyinizdir. Yəni nə deyirik? Diplom üçün oxuyuruq. Yoxsa həqiqətən daha sonra əməki ixtisasına pul qazanmaq üçün oxuyuruq. Yəni, bu sualın cavabını düzgün tapmaq lazımdır. Bir başqa məsələ, demək ki, ixtisas seçimi ilə bağlı. Misal üçün, belə bir suallar daha çox soruşdur ki, görəsən mən tutar ki, bu qədər balla bunun pulsuzuna mı düşərəm, pulusuna mı düşərəm, regiona iş yazmaq istəmirəm, özəl necə olacaq? Yəni, bunu bir özümüz qərarlaşdırır. Əgər bizdən çox bal olan uşaqlar da, yəni qəbul olmaq istəyənlər də, onlar da yəqin bizim kimi düşünürlər də, ona görə reallıqla barışmaq lazımdır. Yəni, bal yüksək olan adamlar daha yaxşı yerlər istəyirlər. Əgər bizim balımız aşağıda, aşağılardadırsa, ehtiyatlı olmaq lazımdır. Yəni, ballar düşəcək deyə 3-cü qrupda, təbii ki, bu bizi sevindirir, amma bu ilə yanaşı daha diqqətli olmağa çalışın. 1-ci qruplarla bağlı bir məsələni də deyək. 1-ci qruplarda da yüksək bal toplayanların sayının çox olması gözlənilir. Təbii ki, bu bal statistikasından sonra daha dəqiq bilinəcək. Sadəcə 28 nəfər 400 bal toplayıbsa, demək ki, yaxşılıqda da vəziyyət. Amma bu, ümumilikdə yüksək balların olan ixtisasların ballarına qalxmasına təsir edəcək. Daha sonra birinci qrupda xüsusən 300-500 arasındakı şəxslər diqqətli olsunlar. Təbii ki, qəbul olma şansları çoxdur, amma ballarına uyğun yaxşı yerləri seçməkdə önəmlidir. İxtisas seçimini hər kəs öz eləyə bilər, yəni məzunu deyək, kiməsə aparım elətdirəsiniz. Daha sonra ixtisas seçimi bitdikdən sonra bir neçə gün ərzində elan edilir və nəticələri bilmiş olursunuz. Daha sonra 5-ci qrupdan bağlı deyim. 5-ci qrupda isə yalnız dizayn ixtisası var ki, qabiliyyət tələb etmir. Demək ki, İqtisad Universitetində, UNEQ-də, Bakı Mühəndislik Universitetində, sonra demək ki, Gəncə Texnologiya Universitetində və harada var? Demək ki, Odlayıqda Universitetində var. Bu ixtisasında balı adətən yüksək olur. Niyə? Çünki digər qruplara girə bilməyən uşaqlar hamı gəlirlər bu ixtisası seçmək istəyirlər. Amma qabiliyyət imtihanı vermişsinizsə, bu sizin üçün bir rahatlıq deməkdir. Amma 5-ci qrupda adətən ixtisas seçimi üçün müraciət edən şəxslərin kimin neçə nəfər olduğunu biz bilmirik. Çünki o ilə bağlı bal statistikası çıxmır. Yəni, sanki qaranlıqda hərəkət eləmək kimikdir. Amma 1, 2, 3, 4-cü qruplar üçün bal statistikası, plan yerləri, əvvəlki ilin keçid ballarına baxaraq önümüzü daha yaxşı görə bilirik. Təbii ki, universitetə hazırlaşmaq qədər də ixtisas seçimi məsuliyyət tələb edən bir məsələdir. Yəni, buna ciddi yanaşmaq lazımdır. Biraz gərgin dövrdür, amma hələ vaxt var. Ona görə ümid edirəm ki, bu videoda sizin üçün faydalı olacaq. Rəy bölməsində sizi düşündürən hansı suallar varsa onları yazın. Növbəti günlərdə, canlı yayınlarda çalışaq, cavablayaq. Salamat qalın, hər kəsə uğurlar.